Rəsulov, Kamil Quliyev, Dünya TV. Səhiyyə məktəblərində 44 günlük vətən müharibəsi qələbəsi şagirdlərə yüksək səviyyədə aşılanır. Təhsil Nazirliyi 2020-2021-ci tədris ili üçün fəaliyyət planı təsdiq edib. 9 əsas istiqamət müəyyənləşdirilib. Planda Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan Cənab İlham Əliyevin vətən müharibəsi dövründə Azərbaycan dövlətini şanlı qələbəyə aparan daxili və xarici siyasəti barədə ətraflı məlumat verilməsi, Azərbaycan ordusunun vətən müharibəsində zəfər yürüyüşü və dünya hərb tarixində açdığı yeni səhifə ilə bağlı məlumatların bütün fənlərin məzmununa uyğun şəkildə inteqrasiyasının təmin olunması əks olunub. Məqsəd ölkəmizin işğal altında olan digər ərazilərinin azad edilməsində ordumuzun və dövlətimizin əldə etdiyi nailiyyətlərin təşviqinin aparılması, Azərbaycan ordusunun şanlı qələbəsi barədə maarifləndirici tədbirlərin görülməsidir. 44 gün ərzində Zəfər Bayramı münasibətilə biz bunlar haqqında Qarabağın tarixi, Azərbaycan tarixi, ümumi tarix fənlərində uşaqlarla çox geniş məlumatlandırırıq. Televizordan, kitablardan oxuyub bilirdik. İndi isə müəllimlərimiz bu haqda bizə hər gün məlumat verirlər. Mövzuları izah edəndə xalqımızın cəsarətindən, mətanətindən danışırıq və bu 44 günlük müharibə Azərbaycan xalqının namusunu, qeyrətini, vicdanını, torpağını, Azərbaycan torpaqlarının bütövlüyünü, düşmənə qüvvəli olmağımızı, bütün dünyaya Azərbaycan dövlətinin heç də zəif dövlət olmadığını bir daha sübut etdi. Biz bunları əslində əvvəllər tarix kitabından oxuyurduq, amma sonra öz gözlərimizlə şahidi olduq. Qurban İsmayılov, Səmir Şahlıoğlu, Dünya TV.